torpağa heç nə demirlər. Ferma sökülməzə, heç bir kənd sakini gəlməyəcək bura. Elə bura gələn şəhərlə. Hanım, bu. Şərt deyirlər, yox, faktıqı. Bu daha məhz orda. O kişi nə deyirsiniz? Bu da deyir, mən heç kimi şərləmirəm də, gəlsin o qadın. O sözlədir. Biz oradan, kənddən bura gəlincə heyvanı. Bunlar var, otarıb kırmızı. Faktiki dört nəfərə məktub gəlib. Polisdən. Kim? Otarsın, ne? Biz bura gələ bilmirik. Sən oradan da çəkəm. Əkilən sağaları çəkəm. Qormaz, qormaz. Gedən əkilən sağaları çəkəm. Gəlin məli. Qormaz, qormaz. Qorma. Əkilən sahələr. Əkilən sahələr.